Aydın, buyurun Mübariz müəllim, siz o tədbirlər barədə məlumat verirdiniz. Bəli, bizim keçən il dekabrda növbəti tədbirimiz həyata keçirildi. Yəqin ki, sizin də məlumatınız var. Həmin vaxt dekabr ayında İslam Konfransı Təşkilatının dövlət başçılarının, İslam Konfransı Təşkilatının üzv olan ölkələrin rəhbərlərinin yəni Məkkədə növbədən kənar samiti keçirildi və bu Ərəfəyə təsadüf edirdi bizim də tədbirimiz. Biz tədbirimizin adını Azərbaycanda İslam dininin inkişafı ilə bağlı qoymuşduq. Və yenə də orada da çox hörmətli ziyalılarımız, professorlarımız, millət vəkillərimiz iştirak edirdi. Bir fikir vurğulandı ki, Azərbaycanda yəni bir müsəlman dövlət olaraq həm də burada əhalinin böyük əksəriyyəti yəni müsəlmandır bildiyimiz kimi. Müsəlman ölkəsi dövləti olaraq burada İslam dininin inkişafı, mənəvi prinsiplərinin təbliği, gənc nəslə aşılanması, çatdırılması və bu yöndə onların böyüməsinə, yəni bu ruhda böyüməsinə, yəni şərait yaradılması vacibdir, zəruridir və eyni zamanda İslam Konfransı Təşkilatında təşkilatının tədbirini o növbədən kənar sammitdə qəbul olunan qərarları dəstəklədik. Bir ictimai nümayəndələr olaraq ki, biz hesab edirik haqlıdır, yəni İslam Konfransı Təşkilatı ölkələri və yer gəlmişdə məlumat üçün bildiyim ki, həmin təşkilat dünyada yeganə beynəlxalq təşkilatdır ki, daim Azərbaycanın problemi olan Dağlıq Qarabağ problemi ilə bağlı bir mənalı mövqe ortaya koyuyor ki, bu torpaqlar işğal olunub, azad olunmalıdır, təcavüzü pisləyir. Və ona görə də biz bu təşkilat çərçivəsində İslam ölkələrinin inteqrasiyasını, bir-birinə yardım eləməsini dəstəklədik bir ictimai nümayəndələri olaraq. Və bu tədbirimizi yenə də digər tədbirlərimiz kimi hesab edirəm ki, kifayət qədər, yəni bacardığımız qədər bu məsələləri həyata keçirməyə çalışdıq. Növbəti tədbirimiz isə bizim Milli Elmlər Akademiyası İnsan Hüquqları İnstitutu ilə birgə oldu bu tədbirimiz. Daha doğrusu həmin institutun konferans salonunda keçirildi və həmin institutun direktoru, siyasi elmlər doktoru Professor Rövşən Mustafayevin mənəvi dəstəyini. Mövzu milli ideologiya nədir mövzusuydu. Və bu məsələ bizim üçün hesab edirik ki, həm də cəmiyyət üçün çox maraqlı olduğuna görə və biz istəyirdik ki, burada ziyalılarımız fikirlərini bildirsinlər ki, əslində bu nədir, nə olan şeydir və necə bu məsələlər ortaya qoyulmalıdır. Və çox sağ olsunlar ki, onlar da bizim dəvətimizi qəbul edirlər. Başda Rövşən Mustafayev olmaqla, Dini Qurumlar İşçisi Dövlət Komitəsinin sədri cənab Rafiq Əliyev olmaqla, Millət Vəkili Zahid Oruc və digər ziyalılarımız, Şərq Qəzetinin baş redaktoru Akif Aşırlı və s. yəni iştirak elədilər, fikirlərini dedilər. Bizim üçün çox maraqlı oldu bu məsələ. Və orada da bir qərar qəbul olundu ki, bu tədbirlər seriyası, yəni davamlı şəkildə keçirilsin ki, biz belə deyək, bu məsələdə müəyyən qədər nəticələr əldə olunsun. O ki, qaldı, yəni təbliğat vasitələrini bayaq yoldaşlar da bildirdi və mən bir şey əlavə eləmək istəyirəm. Bizim saytımız da, yəni hesab edirik ki, sayt əslində kütləvi informasiya vasitəsi deyil, yəni yarım belə deyək, kütləvi informasiya vasitəsi kimi sayılır, amma təbliğat vasitəsi. Amma onun auditoriyası da böyükdür. Və bunu biz hazırlamışıq. Yaxın vaxtlarda yəqin ki, bu da linklə yəni öz əksini tapacaqdır bizim saytımızda. Jurnal yaxın hədəfimiz üçün olan məsələdir. Qəzet bir qədər yəni sonrakı mərhələdir inşallah. Amma nəzərdə tutmuşuq və biz bunu reallaşdıracaq. Uğurlar sizə. Mübariz müəllim, ümumiyyətlə bu gün sizin təşkilatın, sizin birliyin nəzdində neçə nümayəndəniz var? Neçə belə deyək də sosial bazanız? Bizdə yəni onlarla gənc, əsasən yəni gənc nümayəndələr birləşib. Düzdür, biz gənclər təşkilatı deyilik, amma yaş etibarilə yəni gənclik və gənclər birləşibdir. Elmlər namizədləri var, yəni sıralarımızda ali məktəb tələbələri, jurnalistlər, müxtəlif kateqoriyada olan yəni çalışan insanlar var, təmsil olunurlar. Və üzr istəyirəm, bax bu araşdırmaları ortaya qoymaq üçün, belə deyək də faktlarla, dəyərli araşdırmaları ortaya qoymaq üçün də əlbəttə ki, intellekt bazası lazımdır sizə. Yəni bu baxımından bir qədər çətinliyiniz yoxdurmu, yoxsa? Yox, mən istəyərdim suala Taril müəllim cavab versin. Bizim araşdırma şöbəsinin həm idarə etmə sədri müavini, həm də araşdırma şöbəsinin bizim təşkilatın tərkibində belə bir şöbə fəaliyyət göstərir ki, orada müxtəlif sahələr üzrə departamentdə var ki, biz araşdırmalar aparmaq niyyətindəyik. Bizim təşkilatın demək olar ki, belə bir problemi yoxdur. Çünki bizim təşkilatda olan gənclərə, xüsusən gələn gənclərə, biz onun, siz dediniz, intellektual səviyyəsinə və başqa şeylər, bu cür göstəricilərinə daha çox fikir verir. Çünki onların bu təşkilat qarşına çox böyük məqsədlər qoyur və böyük məqsədlərə çatmaq üçün də çox gərgin işləməlidir və bu gərgin işləmək bacarığı lazımdır. Ona görə də bizim hər bir təşkilatın hər bir üzvü, yəni bu araşdırmalarda iştirak edir. Tarixçisi var, iqtisadçısı var, hüquqşünası var. Yəni hər kəs öz sahəsində araşdırırlar. Mən məsələn deyə bilərdim ki, bizim araşdırmalar şöbəsi konkret olaraq tarixi baxımdan bir araşdırma ortaya qoyub bu buklet formasında çap edib. Yəni bu da bu 1813
28-ci Düşmənçay müqaviləsi zamanı yəni əsasən gənclərimizə orta məktəblərdə öyrədilən belə bir düşüncə var ki, Rusiya-İran müharibəsi, yəni Azərbaycan iki dövlətin arasında parçalanır. Yəni, bu tam yanlış bir fikir və faktlarla biz onu tam düzgün formasında onu araşdırmış, ortaya qoymuş, buklet halında çap eləmiş ki, həmin dövrdə İran, Rusiya dövləti olmayıb, Çar Rusiyada və Qazarın mübarizəsi olub və Rusiya Qazar dövləti müəyyən ərazisini işğal eləyib. Yəni bu cür də insanlar çatdırmalı. Bax, bu araşdırma nəticəsində biz ortaya qoymuşuq. Bu yaxları bir tədbir adı çəkdik. Türk dövlətləri bir iqtisadi əlaqələrdən keçirmə mövzusunda tədbir hazırlaşarkən, yəni iqtisadi araşdırmalar aparıldı. Yəni bax, bu cür araşdırmanın nəticəsi olaraq tədbir ortaya çıxdı. Yəni heç bir belə bizim intellektual səviyyəli gənclər baxımından yəni körüğümüz yoxdur. Yəni yoldaşlar hamısı çalışırlar. Tələbələrdir, yəni müəyyən qədər təcrübəsi, amma çox enerji tələbələrdir. Yəni istənilən formada verilən nəsə ona hansısa bir mövzu verilirsə, araşdırmada çox aktiv iştirak edirlər. Bax, tədbirlərinizdən biri Azərbaycanda İslam dininin inkişafı idi, bayaq qeyd etdiniz. Ümumiyyətlə, bugün İslam dininin Azərbaycanda belə deyək də, elmi baxımdan inkişafının hansı istiqamətlərini görürsünüz? Ümumiyyətlə, düşünürük ki, yəni, bu sahədə müəyyən qədər araşdırmaları varmışıq və biz düşünürük ki, ən yaxşı halda olardı ki, İslam dini bir mənəvi əxlaqi dəyərlər məzmusu olaraq, toplusu olaraq bizim təhsil müəssisələrində tədris olunur. Bu çox aktual bir məsələdir və bu ilə bağlı yaxın bir müddət bundan əvvəl açıqlamalar oldu dövlət orqanlarının rəhbərləri tərəfindən ki, bəli, burada müxtəlif fikirlər mövcuddur. Hətta orada məktəblərdə bunu lazım hesab eləyən bəli, oldu. Yəni ki, vacib hesab eləyənlər də oldu və deyəsən bu məsələ yaxın müddətlər üçün ya bu tədris ilindən ya gələn tədris ilindən reallaşmaq ərəfəsindədir. Çünki şəxsən cənab Rafiq Əliyev yəni açıqlama verdi ki, bu məsələlərdə yəni həll olunmaq üzrədir və lazım bildi bu məsələni. Biz də dəstəkləyirik, hesab edirik ki, lazımdır. Amma burada mübahisəli məqamlar da var. Yəni İslamı şagirdlərə, orta məktəbin belə deyək də 2-ci, 3-cü ya 4-cü sinflərində oxuyan tələbələrə, şagirdlərə təlqin eləmək, onları həqiqətən tam formasında olduğu kimi mahiyyətini, dəyərlərini açıqlamaq üçün kadr potensialı necə? Bizdə kifayət qədər varmı?